23 ildir vergisini ödədiyim torpağı bir dəfə də əkməyə imkan verməyə bilər. Dəfələrlə adiyyatlı qurumlara müraciət etsəm də, deputatımız Elman Nəsirovun 2 dəfə qəbulunda olsam da, işimə baxılmamışdır. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Rövşən Mahmudov bildirir ki, 23 ildir sahibi olduğu torpağı əkib becərməyə imkan vermirlər. Məsələ ilə bağlı adiyyatı qurumlara müraciət etsə də, bugünə qədər vədlər verildiyini və heç birinin öz həllini tapmadığını deyir. Vətəndaş kanalımız vasitəsilə adiyyatı qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Cəlilabad rayonu Sabirabad kənd sakini 23 illi vergisini ödədiyim torpağı bir dəfə də əkməyə imkan verməyiblər. Dəfələrlə adiyyatlı qurumlara müraciət etsəm də, deputatımız Elman Nəsirovun 2 dəfə qəbulunda olsam da, işimə baxılmamışdır və iş həllini tapmamışdır. Və gördüyünüz ki, bu mənim dövlət aktım. Bu 73 manat pul ödədim, xəritə çəkmə Sputnik gəlib mənim yerimi göstərib. Həqiqətən də bu insanın torpağı, falan yerdə torpağı olduğu haqqında. Bu prezident aparatına və İlman Nəsirova yolladığımız imzalı, 100-ə yaxın imza var gördüyünüz kimi, məktubdur. Və bu da 23 il ərzində ödədiyim çekdi. 2021-ci ilə kimi gördüyünüz kimi ödəmişəm. 2021-ci ilə kimi. Ancaq bu günə kimi bir dəfə də olsun torpaqdan istifadə edə bilməmişəm. Hər dəfə qəbullarda olanda deyirlər ki, bir aya 10 günə, bir aya 10 günə, axırı 23 ilə çatıb bu vəziyyət. 23 ildir bu vəziyyət deyil. Mənim kimi 100-dən yuxarı ailənin problemidir. 240 hektar yerdir. Zəbt ediblər, imkan vermirlər əkək.